19. əsrin 70-ci illərində Azərbaycanda Milli Teatrın yaranması mədəniyyətimizin tarixində çox böyük hadisə oldu. 1873-cü il martın 10-unda Bakı Reani Məktəbinin teatr həvəskarları truppası tərəfindən Axundzadənin Sərgüzəşi Vəzirxan Lənkəran komediyası tamaşaya qoyuldu. Bu şərəfli işdə Həsən bəy Zərdabi və Nəcəf bəy Vəzirov mühüm rol oynamışdılar. Bu tamaşa ilə Azərbaycanda Milli Teatrın əsası qoyuldu. Azərbaycanda teatr sənəti qədim ənənələrə malikdir. Xalq arasında müxtəlif meydan tamaşaları, kukla teatr tamaşaları, məsələn, maral oyunu, film arası, bayram tamaşaları, kösa-kösa, dini səciyyəli tamaşalar, şəbih və s. geniş yayılmışdır. Hələ 17-ci əsrin 2-ci yarısında Azərbaycanda olmuş Fransız səyyahı Şardin, Çuxursət bəyləqərisinin İrəvan şəhərindəki iqamətgahında qonaq olarkən burada ona üç hissəli bir tamaşa göstərmişdilər. Bu tamaşa Şardin'e o qədər xoş təsir bağışlamış ki, onu Şərqin operası adlandırmışdı. Milli teatrın inkişafında məşhur xeyriyyətçi Misan Tağıyevin böyük xidmətləri olmuşdu. O, Bakı şəhərində ilk teatr binası inşa etdirdi. Tezliklə Azərbaycan səhnəsinin Cahangir bəy Zeynalov, Hüseynqulu Sarabski, Mizağı Əliyev, Hüseyin Ərəblinski, Ülbür Əcəb, Abbas Mirzə Şərifzadə, Mustafa Mərdanov, Məmməd Rıza Şeyx Zamanov və sairlərinin yüzlərlə simalarını yetişdirmişdi. Azərbaycanda teatr inkişafında Hacıbəyev qardaşlarının da böyük əməyi olmuşdu. Bu, Azərbaycan Peşəkar Teatrın dövlət teatrı statusu alması deməyi olmaqla, teatrın pərdələri ilk dəfə 1918-ci il noyabrın 4-də Nərmanovun Nadir Şah faciəsinin tamaşası ilə açılmışdı. Sovet hakimiyyəti illərində Azərbaycanda teatr sənəti daha da inkişaf etdi. Sovet ideologiyasını və rejimini tərənnüm edən əsərlərlə yanaşı, xalqın həyatı, güzəranı, tarixi keçmişi ilə bağlı əsərlər də repertuarlarda geniş yayılmışdı. Məhz martın 10-u Azərbaycan Milli Teatrının əsası qoyulan günü teatr sevərlər Milli Teatr günü kimi qeyd edilir.